Buyur Sadakat. Meydan senin de. Selamlıyorum hamınızı, bütün Qusçu cemaatını. Bir Qusçu cemaati özümüzü alqışlayaq, bir alqış gəlsin sizlərin şərəfinə. Allah Teala elimizə, obamıza, bütün Azərbaycanımıza can sağlığı versin, ruzi bərəkətimiz bol olsun. İnşallah toylu, büsatlı günlər bol olsun. Gözəl bacım, bir gözəl bacımı alqışlayaq, gözəllər gözəli, Mətanət xanımı bir alqışlayaq. Bu gözəl Xızı diyarının, Xızı dağlarının gözəli, gözəllər gözəli, Mətanət bacım. Bir gürültü alqış gəlsin, elə bu mu? Ay maşallah, bə? Şəxsən bacımın şərəfinə, səni. Səslənəcək. O gün də məclisə səsləndi. Şəxsən onun şərəfinə. Çox gözəl bir mahnıdır. Çox bəyəndim bu mahnını mən. Çox. Və mən çıvalla elə bir sənin üçün bəstələnib. Çox gözəl. Və deyir, Tanrı yaratmış səni. Böylə ucaltmış səni. Tanrıya qurban olum. Gözəl yaratmış səni. Bir alqışlayaq gözəllər gözəl Mətanət xanımı və mahnımız gəlsin. Səni səslənir. Sizlərin və gözəl xanımların şərəfinə başda bacım olmaqla. Haydi. Heyran oldum sesine, o hoş sesine. Heyran oldum sesine, o hoş sesine. Şirin sözüne gülüm, şirin sözüne. Şirin sözüne gülüm, şirin sözüne. Heyran oldum sesine, o hoş sesine. Heyran oldum sesine, o hoş sesine. Şirin sözüne gülüm, şirin sözüne. Şirin sözüne gülüm, şirin sözüne. Tanrı yaratmış seni, böyle ucaltmış seni. Tanrı'ya kurban olum, geçen yaratmış seni. Seni de olsun olur. Beni de kim bu derde sallar. Seni kanım seni arzular. Beni ettin beni bir karar. Çiçeksen ay kız, ele bildim çiçeksen, çiçeksen ay kız. Sanırım bir meleksen, meleksen ay kız. Sanırım bir meleksen, meleksen ay kız. Ele bildim çiçeksen, çiçeksen ay kız. Ele bildim çiçeksen, çiçeksen ay kız. Seni böyle ucaltmış seni, Tanrı'ya kurban.
seni seni sen.